Göyçayda ötən əsrin 70-ci illərində istifadəyə verilən 4 istiqamətli giriş-çıxışdan ibarət olan yeraltı keçiddən əvvəllər istifadə edilsə də son vaxtlar buradan keçmək çətinləşib. 3 il öncə əsaslı təmir olunan keçidin hazırda pilləkən örtükləri və taban hissəsi sökülüb, işıqlandırma sistemi yararsız hala salınıb. Məişət tullantıları və üfunətli su keçidin döşəməsində arzu olunmaz mənzərə yaradıb. Buna səbəb isə insanların buradan ayaq yolu kimi istifadə etmələridir. Ne gün de durur hanım. Ora girmek mümkün değil. Ağır ev adam ora girmiyor abi. Hiç. Vallahi öyle ora baktım ki kese gördüm yamancında da. Onu hiç içmedim. Göyçay şəhəri üzrə ərazi inzibati nümayəndəliyinin rəsmisi isə yeraltı keçidə gündəlik nəzarət olunduğunu və təmizlik işlərinin aparıldığını bildirir. Hər gün yuğulur da təmizlənilir, süpürülür. Həftədə bir dəfə yüksək təzyiqli su vasitəsilə də yuğulur. Natəmizlik səbəbindən sakinlərin keçiddən keçə bilməmələri isə burada avtomobillərin və insanların hərəkətini də çətinləşdirir. Sakinlər mövcud vəziyyəti aradan qaldırmaq üçün keçiddən istifadə qaydaları ilə bağlı maarifləndirmə işlərinin aparılmasını və keçidə nəzarətin gücləndirilməsini vacib sayırlar. Elmir Həsənov, Aqil Əsədov, Göyçay.